Kremlin Uspin zəng güləsinə gələn Azərbaycanın birinci xanımı Mehriban Əliyevanı Rusiyanın birinci xanımı Svetlana Medvedeva qarşıladı. Burada Azərbaycanın və Rusiyanın birinci xanımları Karol Faberje və daş oyma ustaları. Rusiyanın Əlvan Dəfinəsi adlı sərgiyə baxdılar. Ekspozisiyada görkəmli Rus zərgəri Karol Faberje-nin şah əsərləri nümayiş etdirilir. Bütün dünyada tanınan zərgər Karol Faberje 1846-cı ildə Peterburqda zərgər ailəsində dünyaya gəlib. Faberje zərgərli evi Rus çar ailəsi üçün özünə məxsus tərzdə zinət əşyalarının istehsalı sayəsində məşhurlaşıb. Bu zərgərlik məmulatları virtuoz hazırlanma tərzi və fikrin orijinallığı ilə seçilir. Tanınmış zərgərin adını daşıyan şirkətin hazırladığı zinət əşyalarının əsas üstünlüyü və digərlərinə fərqi yalnız qiymətli daşlarda deyil. Bu evin hazırladığı hər bir zinət əşyası bədii forması ilə diqqəti cəlb edir. Faberje şirkətinin nüfuzu yalnız bu soyadı daşıyanların sayəsində qazanılmayıb. Şirkətdə çalışan ustaların hazırladıqları nümunələr zərgərlik və bədii nöqteyi nəzərdən çox qiymətli sayılır. Faberje emalatxanasından çıxan əsərlərin sayı təxmini hesablamalara görə 120 min təşkil edir. Amma buna baxmayaraq, bu evin hazırladığı hər bir zinət əşyası unikaldır. Mehriban Əliyeva və Svetlana Medvedeva sərgidə Faberje ilə eyni dövrdə yaşayan və İmperator Sarayı üçün zinət əşyaları hazırlayan zərgərlərin, Ural sənətkarlarının işləri ilə də tanış oldular. Ekspozisiyada İmperator, Yekaterinburq, Peterburq və Kalıvan təraş fabriklərində istehsal edilən əsərlər nümayiş etdirilir. Azərbaycanın birinci xanımı burada xatirə kitabına ürək sözlərini yazdı. Azərbaycan mədəniyyətinin təntənəsi bu dəfə Rusiyanın paytaxtı Moskvada yaşandı. Prezident İlham Əliyevin Azərbaycanın müstəqilliyini bərpa etməsinin 20-ci il dönümünün qeyd olunması ilə bağlı imzaladığı sərəncama uyğun təşkil olunan bu mötəbər mərasim Azərbaycan mədəniyyətinin təbriqi baxımından mühüm addım oldu. Mərasimdə Rusiya elitasının çoxsaylı nümayəndələrinin iştirakını da nəzərə alsaq, o zaman Azərbaycanla bağlı olan bu mərasimin Moskvanın ictimai həyatında yetərincə mühüm mövqeyə malik olduğunu görmək olar. Digər tərəfdən özünün siyasi çəkisi və əhəmiyyəti ilə də diqqəti çəkən bu təntənəli tədbir Rusiyada Azərbaycanın təbliği baxımından da xüsusi rola malik idi. Azərbaycan gecəsi çərçivəsində Heydər Əliyev fondunun ən uğurlu layihələrindən olan Azərbaycan nəşrinin rus dilindəki versiyasının təqdimatı oldu. Oxuculara Odlar Yurdu Azərbaycan haqqında müfəssəl məlumat vermək məqsədi ilə əfsəyə gətirilən nəşrə toplanan mindən çox şəkil xalqımızın qədim tarixini, ənənələrini, mədəniyyətini, etnografik xüsusiyyətlərini əks etdirməklə yanaşı ölkəmizin keçmişini və bu gününü, müasir simasını da təcəssüm etdirir. Bu kitabın təsirləri oxucuya ölkəmizi qarış-qarış gəzmək, onu tanımaq və sevmək imkanı yaradır. Paytaxt Bakıdan başlanan yol bütün Azərbaycana uzanır. Ölkəmizin qədim tarixinin, memarlığının, mədəniyyətinin bütün tərəfləri ilə əks olunduğu Azərbaycan nəşri ilə tanışlıq hər bir insanda ölkəmiz və onun paytaxtı haqqında dolğun təəssürat yaratmaqla onun mədəniyyətlər və sivilizasiyalar arası qovşağında yerləşməsindən xəbər verir. Əfsanəvi Xəzər, İçəri Şəhər, Şirvanşahlar Sarayı, Qız Qalası, Qobustan Qaya üstü rəsimləri, Yanardağ. Xalqımızın milli sərvəti olan bu nadir sənət nümunələri dünya mədəni irsinin şah əsərləri olmaqla Azərbaycan nəşrində xüsusi yeri ilə diqqət çəkir. Bir sözlə, Heydər Əliyev fondunun müəllifi olduğu bu kitabın əsas qəhrəmanı hamımızın doya-doya sevdiyimiz doğma Azərbaycandır. Bu gecəyə Azərbaycan xalçılarının sərgisi də xüsusi ovqat gətirdi. Coğrafi mövqeyinə, naxış, kompozisiyasına, rəng həlli və texniki xüsusiyyətlərinə görə Azərbaycan xalçaçılıq məktəbinin bütün istiqamətlərinin təmsil olunduğu bu sərgidə nümayiş etdirilən xalçalar sərgiyə gələnlərdə böyük maraq doğurdu. Sərgidə yer alan Qarabağ xalçaçılıq məktəbinin nümunələri Qarabağın əzəli Azərbaycan torpağı olduğunu bir daha hamının diqqətinə çatdırdı. Bu sərgidən də göründü ki, Azərbaycanda xalçaçılığın çox qədim inkişaf tarixi var. Qədim və orta əsrlərdəki mənbələrin Azərbaycan xalçaları haqqında verdikləri xəbərlər bugün də xalqımızın milli sərvəti olan xalçaçılıq sənəti haqqında ən qiymətli məlumatları özündə əks etdirir. Böyük tarixi inkişaf yolu keçən Azərbaycan xalçaları bugün də ilm kimi öyrənilir, tədqiq olunur. Təsadüfi deyil ki, Azərbaycan xallarının sorağı dünyanın ən məşhur saraylarından,
muzeylərindən gəlir. Bugün Azərbaycanda xalçaçılıq məktəbi özünün inkişaf dövrünü yaşayır. Xalqımızın milli sərvəti olan bu sahənin inkişafı ilə bağlı ölkədə həyata keçirilən tədbirlər ilk növbədə bu qədim el sənətinin yaşadılmasına göstərilən diqqətdən irəli gəlir. Hazırda özünün yeni inkişaf mərhələsinə daxil olan xalçalarımız Azərbaycan mədəniyyətinin ən böyük hamisi olan Heydər Əliyev fondunun həyata keçirdiyi layihələrlə daha da zənginləşir. Bu sənətin inkişafı ilə bağlı görülən işlər xalçalarımızın milli və dünyəvi dəyərini daha da artırır. Beləliklə, Azərbaycan xalçalarının Dövlət Kreml Sarayında nümayişi böyük maraqla qarşılandı. Xalqımızın milli kimliyinin, soydaşlarımızın arzu və istəklərinin əks olunduğu bu xalçalar hər bir azərbaycanlının qəlb döyüntüsünü Moskva auditoriyasına uğurla çatdırdı. Sonra təntənəli mərasim başladı. Tədbir açan Rusiyanın tanınmış aparıcısı Vladimir Malçanov bu tədbirin əhəmiyyətini qeyd etdi. O, Avroviziya 2011 müsabiqəsində Azərbaycan təmsilçiləri Nigar Cəmal və Eldar Qasımovun möhtəşəm qələbəsi münasibəti ilə təbriklərini çatdırdı. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva Azərbaycan Respublikasının müstəqilliyini yenidən bərpa etməsinin 20-ci il dönümünə həsr olunan Azərbaycan gecəsi adlı təntənəli mərasimdə çıxış etdi. Tədbirə gələnləri salamlayan Mehriban Əliyeva Azərbaycan gecəsində iştirak etdiyinə görə Rusiya prezidentinin xanımı Svetlana Medvedevaya xüsusi minnətdarlığını bildirdi. Azərbaycanın birinci xanımı Avroviziya 2011 mahnı yarışmasında ölkəmizi təmsil edən El and Nick adlı cütlüyə səs verənlərə təşəkkürünü çatdırdı. Vurğuladı ki, bu günlərdə Azərbaycanda hamı bu qələbə, gənclərimiz və ölkəmizlə fəxr edir. Azərbaycanın birinci xanımı müsabiqədə səs vermə zamanı Azərbaycana ilk 12 balı verən Rusiyaya təşəkkürünü bildirdi. Qeyd etdi ki, bu, iki ölkə arasındakı əməkdaşlığı bir daha nümayiş etdirir. Azərbaycan dövlətçiliyinin qədim tarixindən danışan Mehriban Əliyeva ölkəmizin həmişə şərqlə qərbi, şimalla canıbı birləşdirdiyini əlavə etdi. Vurğuladı ki, Azərbaycanda həmişə bütün xalqlar sülh şəraitində yaşayır. Tolerantlığın əsasları ölkəmizdə qədim dövrlərdən belə qoyulub. Azərbaycanın birinci xanımı Azərbaycanın müsəlman şərqində ilk parlament respublikası olduğunu, burada ilk opera və baletin yarandığını bildirdi. Qazanılan uğurlarımızı qeyd etdi. Sovet dövründə neft sahəsinin inkişafı, faşist üzərində qələbənin qazanılmasında Azərbaycanın rolu barədə danışan Mehriban Əliyeva, biz ölkəmizin əldə etdiyi nailiyyətlərlə fəxr edirik, dedi. Azərbaycanın birinci xanımı Azərbaycan-Rusiya əlaqələrinə toxundu. Bugün də ölkəmizdə orta və ali təhsilin ana dili ilə yanaşı rus dilində də tədris olunduğunu, Bakı Slavyan Universitetinin, Lomonosov adına Moskva Dövlət Universitetinin filialının, Rus Dram Teatrının fəaliyyət göstərdiyini bildirdi. Azərbaycanın birinci xanımı ötən il Bakıda Azərbaycan-Rusiya Humanitar Forumunun keçirildiyini, bu il artıq Beynəlxalq Humanitar Forumunun baş tutacağını əlavə etdi. Mədəni müxtəliflik, qədim mədəniyyət və tarixə malik Azərbaycan xalqı üçün ənənəvidir, deyən Mehriban Əliyeva müstəqil dövlət kimi ölkəmizin 20 il mövcud olduğunu və bu qısa vaxtda böyük uğurlara imza atdığını vurguladı. Bugün Azərbaycanın iqtisadi sahədə böyük nailiyyətləri, dinamik inkişafı haqqında danışan Azərbaycanın birinci xanımı, ölkəmizin elmi miqyaslı layihələr həyata keçirdiyini, dövlət siyasətinin sosial yönümlü olduğunu, 900 min yeni iş yerinin yaradıldığını, yoxsulluğun səviyyəsinin azaldığını, ölkədə yeni təhsil və səhiyyə ocaqlarının inşa edildiyini, park və teatrların yaradıldığını və yenidən qurulduğunu diqqətə çatdırdı. Bildirdi ki, yalnız bu il Bakıda 6-5 ulduzlu otelin açılması planlaşdırılıb. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi barədə məlumat verən Azərbaycanın birinci xanımı vurğuladı ki, ölkəmiz bu məsələnin beynəlxalq hüquq normaları çərçivəsində həll olunacağına və ərazi bütövlüyümüzün bərpa ediləcəyinə ümid edir. Bugün bizim vizit kartımız zəngin mədəni irsimizdir, deyə Mehriban Əliyeva hamını Azərbaycana dəvət etdi. Sizi görmək biz Azərbaycanlılara həmişə xoş olacaq, deyən Azərbaycanın birinci xanımı Rusiya xalqına sülh, əminamanlıq və firavan həyat arzuladı. Sonra Dövlət Kreml Sarayında Azərbaycan incisənət ustaları Azərbaycanın xalq artisti Rauf Abdullayevin dirijorluğu ilə Üzeyir Hacıbəyli adına Dövlət Orkestrinin müşayiəti ilə möhtəşəm konsert proqramı ilə çıxış etdilər. Bu dəfə Azərbaycan mədəniyyəti artıq Rusiya paytaxtını fəth edirdi. Moskvanın gündəmində yenə də Azərbaycan vardı.
bu dəfə bir qədər fərqli formada və təbii ki, fərqli ovqatda. 20 ildir öz sürətli inkişafı ilə dünyada lider olan ölkəmizin öz uğurlarını mədəniyyətin, musiqinin bir sözlə hamının başa düşdüyü dildə təqdim etməsi heç də təsadüfi deyil. Çünki bu təcrübə Azərbaycanın timsalında dəfələrlə uğurlu sınaqdan çıxarılıb və mədəniyyətlər arası dialoq platformasının yaradılmasında strateji məkan funksiyasını həyata keçirən ölkəmiz artıq mədəni dəyərləri, zəngin musiqisi ilə dünyanın diqqətini çəkir. Azərbaycan incəsənətinin populyar simalarının çıxış etdiyi konsertdə əsas diqqət çəkən məqamlardan biri burada janr müxtəlifliyinin, sintez harmoniyasının, zəngin improvizasiyaların mövcudluğu idi. Elə auditoriyanı ən çox heyrətləndirən də bu oldu. Konsert Moskvada əsl hadisəyə çevrilməklə diqqəti nadir inciləri ilə öyünən Azərbaycana yönəltdi. Mədəniyyətimizin təntənəsinə, ölkəmizin tanıtımına və əlbəttə ki, xalqımızın yaratdığı nadir sənət nümunələrinin təbliğinə çevrildi. Bu son dərəcə maraqlı konsert proqramı özlüyündə təsdiq etdi ki, bugün Azərbaycan mədəniyyətinin nadir incilərinin sorağı mötəbər mərasimlərdən gəlir. Bu da ilk növbədə Azərbaycan dövlətinin mədəni irsimizə olan münasibətinin nəticəsidir. Təbii ki, Heydər Əliyev fondunun Azərbaycan mədəniyyətinin təbliğində oynadığı rol da əvəz olunmazdır. Elə bu mərasim də fondun prezidenti Mehriban Əliyevanın mədəni irsimizə olan münasibətini yetərincə göstərdi. Ölkəmizin müstəqilliyini yenidən bərpa etməsinin 20-ci il dönümü münasibəti ilə xaricdə keçirilən tədbirlər silsiləsinə Fransanın paytaxtı Parisdə start verilib. Ötən əsrdə ikinci dəfə dövlət müstəqilliyini əldə edən Azərbaycanın son 20 ildə qazandığı nailiyyətlərin nümayişi baxımından son dərəcə əhəmiyyətli olan bu mərasimlər həm də ölkəmizin malik olduğu zəngin mədəniyyətin təbliği baxımından əhəmiyyətlidir. Odur ki, dünya mədəniyyətinin paytaxtı Parisdən sonra Moskvanın seçilməsi heç də təsadüfi deyil. Əvvəla tarixi qonşuluq əlaqələrinə malik ölkələrimizi uzun keçmiş və zəngin ənənələr birləşdirir. Azərbaycan və Rusiya xalqları bir-birlərini yaxşı tanıyır və bizim üçün doğma olan auditoriya qarşısında çıxış etmək hər zaman sevindiricidir. Digər tərəfdən, Rusiya xalqını Azərbaycan haqqında daha çox məlumatlandırmaq və Rusiyanın ictimai dairələrində ölkəmiz haqqında informasiya boluğu yaratmaq baxımından bu cür tədbirlərin misilsiz rolu var. Bu misiyanı isə öz uğurlu layihələri ilə Azərbaycanın ictimai mədəni həyatında yetərincə mühüm rol oynayan Heydər Əliyev fondu və onun prezidenti, Azərbaycanın birinci xanımı Mehriban Əliyeva uğurlu həyata keçirir. Konsertdən sonra Azərbaycanın birinci xanımı Mehriban Əliyeva və Rusiyanın birinci xanımı Svetlana Medvedeva arasında görüş oldu. Профессиональный коллектив, симфонический оркестр.
молодые исполнители, которые уже становятся сегодня известны, и те даже оперные голоса, которые мы сегодня смогли увидеть, они поистине были невероятными. Я желаю в первую очередь, конечно, вам, благодарю вас за вашу плодотворную работу, сотрудничество, за ваше внимание, которое вы отдаете культуре и дружбе между нашими народами, и, безусловно, так как вы стараетесь уделять огромное внимание и молодому поколению. Сегодня мы еще раз увидели выдающиеся исполнения молодых исполнителей, и которые уже принимали участие и у нас в Кремле, я говорю о молодом скрипаче, который так виртуозно исполнял Верди. Я думаю, что это, конечно, безусловная звезда, и я надеюсь, что молодые исполнители будут приезжать и выступать у нас. И подобный вечер, он, конечно, способствует, еще раз повторю, укреплению дружбы между нашими народами. Спасибо. Спасибо вам, Светлана Владимировна, за то, что вы приняли приглашение, за то, что вы приняли участие в этом вечере. И я должна сказать, что с самого первого дня, как было решение проводить такой вечер, День Азербайджана в России, мы имели здесь поддержку и понимание, и чувствовали себя как дом. За это хочу поблагодарить, наверное, весь российский народ. И ощущения такие, что мы находимся у себя дома. Спасибо вам за гостеприимство. И я очень рада, что этот вечер удался, и вы абсолютно правы, он будет служить только укреплению дружбы и добрососедских отношений между нашими странами. Еще раз я вас очень благодарю за вашу личную поддержку. Спасибо. Təntənəli gecədən sonra qonaqlar Azərbaycanın birinci xanımı Mehriban Əliyeva ilə görüşdə mərasimin yüksək səviyyədə təşkil edildiyini və belə gözəl gecənin keçilməsi ilə bağlı təşəkkürlərini bildirdilər. Beləliklə, Azərbaycan mədəniyyətinin Rusiya paytaxtında nümayişi bir bayrama döndü. Burada nümayiş etdirilən mədəniyyət nümunələri mərasimə gələn hər bir kəsi odlar yurdu, Azərbaycanla daha yaxından tanış etdi.